insafsız insanın namazı da xeyri yoxdur ona. İnsafsız insanın gecə namazı qılmasının nə faydası olacaq görəsən? Əgər sənin insafın yoxdursa, sən insafla yaşaya bilmirsənsə, elədiyin bir şeylərə arada bax, denən ki, bu insafdan da sən bunu belə edirsən. Məsələn, ailə münasibətlərində, qadın-kişi bir-birləri ilə münasibətində insafla rəftar eləsələr, kişi de bir şey yox deyirsə, qadağa eləyirsə, insafla yanaşsın məsələ ki, insafla eləyirsən bu şeyi. Kişi evə gec gəlir, xanım da bundan narazıdır. İndi adamın işi olar və yaxud vacib bir məcburdur ki, o işin dalıca geçsin, vacib işi olduğuna görə məcbur olub gec gələr, bu başa düşüləndir. Amma adam hər gün evinə gec gəlməz. Həftədə bir dəfə də olsa, yəni vaxtın yoxdur sənin ki, evə tez gələsən, bu artıq başa düşülən olmur. Bu qədər mi vacib işlər var ki, həftədə bir dəfə də olsun onu eləyə bilmirsən?